Gürcüstanın paytaxtı Tiflisdə isə Niderland Krallığı və BMT-nin İnsan Hakları Komissiyasının təşkilatçılığı ilə beynəlxalq konferans işə başlayıb. Konferansda dini etiqad azadlığının vəziyyəti ilə bağlı müzakirələr aparılıb. Aynəsin Gürcüstan bürosundan Nərman Hüseynov xəbər verir. Tiflisdə keçirilən beynəlxalq konfransda bir sıra xarici dövlətlərlə yanaşan Cənubi Qafqaz ölkələri olaraq Azərbaycan, Ermənistan və Gürcüstan da iştirak edir. Regionda mövcud olan dini etiqad azadlıqlarının müzakirəsi məqsədini daşıyan tədbirdə Azərbaycanlı Dövlət və Qafqaz Müsəlmanları İdarəsinin nümayəndələri təmsil edir. Tam şəkildə Azərbaycanımızda olan həqiqətlərin burada çatdırılmasını, beynəlxalq səviyyədə dinlənilməsini istəyimiz ondan ibarətdir ki, biz nümayəndə heyəti hər iki tərəfdən bacardığımız qədər bunun yüksək səviyyədə yəni çatdırılması üçün öz səylərimizi əsirgəməyəcəyik. Azərbaycanda dini etiqad azadlığının hazırki vəziyyəti ilə yanaşı, ölkəmizin qoşulduğu dini konvensiyalar, tolerantlıq mədəniyyəti və dövlətin dinə göstərdiyi diqqətlə bağlı mühazirələr oxundu. İki gün davam edəcək konferans çərçivəsində Azərbaycanlı nümayəndə heyətinin qonşu Gürcüstanda yeni yaranmış dini məsələlər üzrə dövlət agentliyi ilə də görüşləri nəzərdə tutulub. Thank you.